Polis narkotik tərkibli bitkilərin məhv olunması istiqamətində tədbirlərini bayram günlərində də davam etdirib. Goranboy və Daşkəsən rayonlarında narkoplantasiya aşkarlanıb. Yabanı halda bitən çətənək yolları yandırılaraq məhv edilib. Xocalı rayon polis şöbəsinin əməkdaşları Goranboy rayonunun Mənəş kənd ərazisində yaşayış olmayan sahədə yabanı halda bitən narkotik tərkibli bitkilər aşkarlayıblar. Daxili İşlər Nazirliyinin Xaş-Xaş 2017 tədbirlər planı çərçivəsində keçirilən əməliyyat zamanı hündürlüyü 2,5 metr olan ümumi çəkisi 2800 kiloqram çətənək yolu zərərsizləşdirilib. Azərbaycan Respublikası Daxili İşlər Nazirinin Xaş-Xaş 2017-ci il tədbirlər planına uyğun olaraq Xocalı rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Goranboy rayon Mənəş kəndi ərazisində 1 hektar torpaq sahəsində yabanı halda bitmiş narkotik tərkibli çətənək yolları tərəfimizdən aşkar edilmişdir. Aqronom alim mütəxəssisin iştirakı ilə həmin çətənək yolları yığılaraq yandırılma üsulu ilə məhv edilmişdir. Daşkəsən rayon polis şöbəsinin əməkdaşları da Xaş-Xaş 2017 adı altında növbəti əməliyyat həyata keçiriblər. Bu dəfə rayonun Dəstəfur kənd ərazisində yabanı halda bitmiş çətənək yolları aşkarlanıb. 1,8 hektardan artıq ərazidən ümumi çəkisi 1500 kilograma yaxın, hündürlüyü 1,5-2 metr təşkil edən 5350 ədəd çətənək yolu toplanıb. Yerli aqronomların iştirakı ilə yollar bir yerə yığılaraq yandırılıb. Rayonun Dəstəfur kənd ərazisində tərkibində narkotik maddələr olan bitkilərin yetişib yayılması barədə məlumat daxil olmuşdur. Daxil olmuş məlumat əsasında deyilən əraziyə gəlinmiş, oradan da qeyd olunan yerdə tərkibində narkotik vasitələr olan çətənək yolları aşkar olunaraq kökündən çıxarılaraq yandırma yolu ilə məhv edilmişdir. Polis əməkdaşları Xaş-Xaş 2017 şərti adı altında tədbirlərini davam etdirirlər.